السلام عليكم. لا تنسوا الإعجاب بالفيديو والاشتراك في القناة تشجيعا لنا لنستمر بنشر المزيد إن شاء الله. طاش نتازي نيتد عمر هاني هاني توبنا زادد سارا ترمى بالمولار بلدت عمر هاني سارجانت توبو قابلت هاني هاني عليمي عليم uzağa kapı zerbe top kapıdan ağır geçiyor. Madov topa yelendi. Ömer Hani, Revlan Hani, Asim Mehmedov. Solcuna ha ötürme Ömer Hani ama Cabir Emirli burada topa nezaret edir. Cabir topu ileri Ömer Hani bir tokuşla topu İrfan'a gönderdi. İrfan Ömer Hani topu kabul etti. Yordanyalı futbolcu Ömer Hani. Hani Asif ile oynuyor. Asif kapı zerbe vurma imkan aktarı yere yıkılır ve kimin kararı Cevdet Bremse Beli Rovlan'ın kapı doğru zerbesi top çalı sertti ve Erdoğan hesap açıyor. Demele hesap açıyor. 65. yerde demele hesap açıyor ve orada müdafiyeçi verdi. Top sonra dedi kapıyı geçti. Peşar Futbol Ligası'nın resmi sahibidir ve ben şimdi değerleştireceğim yüreği. Gol kimin aktifine ve yoksa pasifine yazıldı. Ömer Hani. Sağcan ha Maksadi hücuma koştu. Maksadi sağ. Ömer Hani. Hani keçti ki futbolcunu. Ve Göbel Azar keçilerinin algış. Yenderov meydana daxil olacak. Göbel'in niyetinde hücumçu. Ömer Hani. Allah attı keçti bir futbolcunu. Solcanlı oynuyor. Ürfan Abbasov yeniden Ömer Hani. Kaytardı topu. Ömer Hani top. Bir daha bakır Ömer Hani hop hop bu epizod bir nef. Portugal Azerbaycan oyununu hatırlattı bana. Ömer Hani tarafı ötürebilmedi. Ömer Hani. Hani Hani sürat yığdı. Hani topa nezaret edir. Kim var komanda yoldaşlarına? Alimi bir kadar geridedir. Hani topu. Alimin ötürmesi Cermeydan çasına tarafı. Dört futbolcusu var Qəbələnin. Rəqibin cərimə meydançasında qısa ötürmə ilə. Qısa ötürmə ilə ikinci zərbəni yerinə yetirdilər. Ömer Hani. Etiram. Ürfan burada Rauf Əliyevlə Ürfan arasında mübarizə. Oyun davam edir. Etiramın zərbəsi. Və Elxan Əhmindən sonra önündə 0 xal olan iki komandadan biridir. Keçdə və sabah bu mövsümə 3 məğlubiyyətlə başlayıblar. Ürfan Abbasov. Ömer Hani. Yeniden Ürfan. Hani. Hani. Utsikra oynuyor. Yeniden Ömer Hani topu kabul etti. Ve Ülvi kaytardı topu Ömer Hani'ye. Hani tabanla ötürme Utsikra. Rafael Utsik ve 4-0. Utsik. Utsik'in golü Ömer Hani'nin teşkil ettiği hücum. Bu yön Qəbələ'ye şov gösterir öz meydanda. Bu yön Qəbələ'de İstənilən zövqə uyğun qollar var, əla kombinasiyalar, əla ötürmələr və dördüncü qolun müəllifi Rafael Utsik olur. Braziliya futbolçu. Baxaq təkrara, Ömer Hani, Utsik, yenidən Hani topu qəbul edir. Hani burada əla ötürmə verir, Ülvi bir toxunuşla Ömer Hani qaytarır topu. Davamlı ötürmə. Rafael Utsik. Utsik və mükəmməl qol. Erkan Əhmədov burada nə etmək istəyirdi. Onda başa düşmədim amma. Yəni futbol dəstiklərinə salınacaq bir kombinasiyadır. Uşaq Gənclər İdman məktəblərində